videoya keçməsən Əbe kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Paşinyan separatçıları qondarma qurumun Artsax in yeranması münasibəti ilə təbrik edib. Və deyib ki, Ermənistan Dağlıq Qarabağdakı ermənilərin dinc həyatını, təhlükəsizlik və hüquqlarının müdafiəsini təmin etmək üçün səylərini davam etdirəcək. Bir daha qeyd etmək istəyirəm ki, Dağlıq Qarabağ Ermənlərinin təhlükəsizliyi və hüquqlarının müdafiəsi məsələləri həll olunmayana qədər Dağlıq Qarabağın bir ərazi vahidi kimi mövcud olmaması və Dağlıq Qarabağ probleminin həlli ilə bağlı bütün bəyanatlar əsaslısızdır. Həm deyir Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyirik, həm də belə bəyanat verir. Bu sözlərdən belə anlaşılır ki, Ermənistan sülh danışıqlarından çıxır. Başqa adı yoxdur bunun. Ermənistanın müxalifət təmsilçiləri, o cümlədən keçmiş prezident Serj Sarkisyan ölkəsinin və Qarabağ in onlar üçün hazırki ağır durumunun səbəbini Nikol Paşinyanın hakimiyyətini davam etməsi ilə əlaqələndirirlər. Onlar hesab edirlər ki, nə qədər ki Nikol Paşinyan baş nazirdir, vəziyyət onlar üçün daha da çətinləşəcək. Azərbaycan Qarabağın tamamı ilə yanaşı Qərbi Zəngəzurada nəzarət edəcək. Axar Az xəbər verir ki, bu sözləri politoloq Elxan Şahinovlu qeyd edib Ermənistanın keçmiş xarici işlər naziri Vardan Oskanyan Paşinyanın istifasını tələb etməsi də baş nazirdən Azərbaycanın ərazi bütövlüyü ilə bağlı açıqlamasını geri götürməsini tələb edir. Başımıza gələn bəlalər Nikol Paşinyanın Qarabağ daxil Azərbaycanın ərazi bütövlüyünü tanıması ilə bağlıdır. Oskanyan hesab edir ki, Paşinyanın bu açıqlamasından sonra beynəlxalq aləmin Azərbaycanı təzyiq etmək imkanları minimuma enib. Erməni radikalların mantiqinə görə Nikol Paşinyan istifa versə və ya Azərbaycanın ərazi bütövlüyünü tanımaqdan imtina etsə, vəziyyəti öz xeyirlərinə düzəldə biləcəklər. Bunlar anlamaq istəmlər ki, 2-ci Qarabağ müharibəsi bölgədəki şərtləri dəyişib. Paşinyanın yerində kim olarsa olsun, Azərbaycan Qarabağın tamamını nəzarətə götürmək siyasətindən imtina edən deyil. Düyməyə basılıb geri dönüş olmayacaq. Bu yaxın 35 ildə separatizminə mübarizədə minlərlə vətəndaşını itirən, qətliamlar görən Azərbaycan cəmiyyətinin sifarisidir. Politoloq bildirir ki